Gənclər və İdman Naziri Azad Rəhimov bugün Masallı Gənclər Mərkəzində Masallı Astara Cəlab adlı erik yardımlı rayonları və Lənkəran şəhərindən olan vətəndaşlarla görüşüb. Görüşdə 20-dən artıq vətəndaş iştirak edib. Bunlardan 5 nəfəri gənclər, 8 nəfəri idman və 5 nəfər gənclər evinin və idman olimpiya kompleksinin eyni zamanda digər idman qurğularının tikilməsi və təmiri ilə bağlı 2 nəfər isə təminat barədə müraciət edib. Müraciətlərin bir qismi yerindəcə həll edilib. Nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər qeydiyyata alınaraq aidiyyatı üzrə göndəriləcəyi bildirilib. Bir qismi isə baxılması üçün icraya göndərilib. Bizim müraciət naziri oydu ki, idman abadanları yəni şərəsi olduğundan üçün cənab nazir müraciət elədi. Çox sağ olsun ki, bizi nəzərə aldı və tapşırıq da veriləcək. Vaxtında yeni yerinə yetiriləcək. Problemimizi şükür Allah qaldıracaqlar da inşallah. Karateydova burada döyüşməyə məşğul olduğum üçün müraciət etdim. İdman ustası dərəcəsini almaq üçün cənab nazir çox sağ olsun ki, bizi sözümüzü qəbul etdi.